En yüksek netice gösteren 33 tahminde 350 hal toplayan Stiliana Nikolova indi lentle hareketlerini nümayiş etdirir. Baxaq görək eyniyle bu dəfə də yaxşı çıxış edə biləcəkmi Bolqarıstan gimnastı. Daha bir möhtəşəm çıxış Stiliana Nikolova tərəfindən düşünürəm ki bu rotasiyada lentlə də ən yüksək nəticəni məhz bu gimnast olar. Və qabaqladı Yeva Brizaliyeva 30 tam 50 yığmışdı və gözlənildiyi kimi 33 tam 450 hətta belə deyərdim güclərdən